adamlara baxın, böyük adamlar görmüşsünüzsə ya oxumuşsunuzsə barələrində, böyük adamların əsas xüsusiyyəti budur ki, həmişə aramdılar. Aram, rahat. Hər bir sıxıntının içində aramdılar. Ölüm ayağında görsən, baxırsan, gündəlik adi məişət işləri ilə məşğul olur. Bilir amma ki, ölümü gəlir. O bir övliyalardan birinə dedilər ki, desələr bir saat sonra öləcəksən, bax sizə də mən sual verirəm, özünüz cavab ürəyinizdə deyin. Desələr bir saat sonra öləcəksən, neynəyərsən? Dedi ki, heç nə. Elə neynəyirəm hər gün onu eləyərdim. Çünki mən elə hər iş görəndə fikirləşirəm ki, ondan sonra ölüm gəlsə nə olacaq? Heç bir xüsusi fövqəladə bir iş görməyəcəm. Əgər ölümün gələcəyini dəqiq bilsəm ki, bir an sonra ölüm gələcək, nə iş ki, hər gün görürdüm, o işi də görərəm. Bu ruhiyyə, bu əhval ruhiyyəni istəyir bizdən. Bu şəkildə davranmaq istəyir bizdən. Dünyanın bəlası da, çətinliyi də, sıxıntısı da, şadlığı da, hamısına fürsət gözü ilə baxın, görün həyat necə olur gözünüzdə. Bu dünyanın sevinci də inkişaf fürsətidir. Bu dünyanın sıxıntısı da, xoş günü də inkişaf fürsətidir, bəd günü də inkişaf fürsətidir. Bu dünya başdan ayağa hər bir hadisəsi ilə inkişaf fürsətidir. Nərdivandır pillə-pillə qalxmaq üçün. Nə dünyanın xoşluqları səni çox məşğul eləsin, nə dünyanın dərdləri səni çox məşğul eləsin. Nəzələt ənfusuhum minhum fil bəla, kəlləti nəzələt firrəxa. Bu hal adam əldə eləyə bilsə. Deyir ki, asudəli vaxtı hansı haldadırsa, bəla halda, vaxtı da o halda olsun. Bir adamın halında fərq eləməsin, təsəvvür eləyin. İstəyir şad günündə, istəyir sıxıntılı günündə halı eyni hal olsun. Halı eyni hal olsun. İnsan təbii bir şey hesab eləsə sıxıntıları, çətinlikləri daha adi rəftar eləyir və enerjisini başqa yerlərə sərf eləmir. Muhammed Ali, Muhammedə salavat deyir. Onda problem qabağına çıxanda demir, niyə mənim başıma gəldi bu iş? Bu sual ən ağılsız suallardan biridir. Bir var ki, niyə başıma gəldi, bayaq dediyim mənada, bir də o, niyə axı mən? Niyə sən mövzusu yoxdur, hamının başına müxtəlif növ çətinliklər gələcək? Problemlərə xoş gəldin deməyi bacara insan gərək. Problemi gülüşlə qarşılamağı bacara. Hər bir sıxıntı gələndə qapını açasan, desən, xoş gəlmirsən. Gəl görək, nə edirik sənlə. Gəl görək, nəyi düzəltmək istəyirsən mənim içimdə. Çempionat olur, görürsən, mərhələ-mərhələ olur da, məsələn, güləşdi. Məsələn, mən şimdi burada məşğul olanlar daha yaxşı bilir. Məsələn, əvvəl birinlə güləşir, sonra mərhələ-mərhələ, sonra deyir, yarım finaldır, sonra finaldır. Baxır, görür, kimlərlə düşmüşəm, məsələn. Sən də problemlərə elə bax ki, bugün indi kimdən güləşməliyəm, hansı problemlə, filanla, filan problemlə. Bununla bitirdin, sonra hansıyla gəlsin növbətisi, onunla güləşməliyəm. Bunlar güləşmək fürsətidir, güclənmək fürsətidir, qazanmaq fürsətidir. Xallar hesablanır, insan inkişaf eləyir. Bir alim deyir, gəldi, cavan oğlanlar mənə gəlir, test, mənə də deyirlər, atamla problemim var. Deyən ki, indim, əlhəmdülillah, atamla problemim var, əlhəmdülillah. Deyir, necə yəni, deyir, heç nə. Heç olmasa problemin adı bəllidir. Ən rahat da problemdir, ona görə ki, vəzifəyi rahat bilirsən. Başqasını da fikirləşsən, görəsən, neyi nəməliyəm. Ata ilə bilirsən ki, güzəşt eləməlisən, burada başqa yol qoymayıb. Həm problem bəlli, şəffaf, həm vəzifə bəllidir. Hər bir halda güzəşt eləməlisən. Bəzən etiraz edirlər oyun dostlardan, bir də mənə yazır ki, hey, valideynlərin haqqından danışırsınız, övladların haqqından danışmırsınız, valideynlərin də ayağı yer tutur. İndi valideynin ayağı yer tutur, can valideynin cəhənnəm tanrının. O sənə zülm eləyəcək, o demək deyil ki, sən ona döz deyəndə atanı da bağışlayacaqlar.
O deyir Allah'ın lənəti olsun o valideynə ki, övladını özünə ağ eləyir. Məcbur eləyir ağ olmağa. O öz yerində onun öz hesab kitabı var. Mən bəzən görürəm ki, elə məsələlərə müdaxilə eləyirlər valideynlər, elə mövzulara, yəni cəhənnəmə çevirirlər övladları üçün həyatı. Bu öz yerində, bunlar özü hamısının hesab kitabı var valideynin Allahla. Amma bunun sənə dəxli yoxdur. Bunun sənə dəxli yoxdur. Ondan Allahı biləcək, sənə aidiyyəti olan mövzu deyil, sən bunu incəliyəsən ki, o haqdır, o haqdır. Orada deyirsən, dəxalət eləməsən, özünlə məşğul ol. Sənin anan əsəbləşir, əsəbi adamdır, səni danlayır, yersiz vurur, söyür, təhqir eləyir məsələn, onunla Allah arasındadır və Allah da hesab kitabını eləyəcək hamıyla. Sən xoş davranışınla nə qədər fəzilətlərə çatacaqsan və bəzən də anava, atova təsir göstərəcəksən, ola da bilər göstərməsin, adam da var, neyinəsən xeyri yox. Yəni bu mövzuları bir-birinə qarışdırmayaq, bunlar hamısı mənim üçündür, mənə aid deyil o necə hərəkət elədi, neynədi, oturaq xırdalıyaq görə ata belə eləməz, ana elə eləməz, o özü bilər, Allahı bilər. Özü ilə Allah arasındadır. Gəlib adama problem deyəndə, adam demək istəyir ki, əlhəmdülillah. Biganə mənada demirəm. Bizim kimi insanlar ki, cəmaatla çox ünsiyyətli oluruq, qəlbi gərək geniş olsun, o dərdləri yaşayırsan, həmdərd olursan, başa düşürsən. İnanın, hərdən mən hansı vəziyyətlərə düşürəm, nə qədər insanlar, ailə problemi, elə şeylər mənə danışırlar ki, mən gərək nə qəlb nə olsun ki, onlara dözsün. Adamların içinə girəndə müxtəlif görürsən, hər taliyə bir örnəkdir, bir dərsdir, bir serialdır, bir filmdir, hər bir insanın taliyə. Adam maraqlandıqca doğrudan da gerək qəlbin böyük olsun ki, dözə biləsən. Amma eyni zamanda da deyəsən ki, hə, burada bir qorxulu bir şey yoxdur. Bu sən deyilsən təkcə ki, sən hər bir adam həyatın qaydası qanunu belədir. Hədis var ki, 40 gündən bir möminə bir çətinlik gəlməlidir. Gəlməsə ən azı bir səbəbsiz qəm gələcək ürəyinə ki, o qəmi həll eləsin. Bəzən olur, heç nədən görsən, narahatçılıq var. Bu hamısı rəhmətdir. Ki, onu həll eləyəsən, o qəmi çıxardasan ürəyindən. Qoymayasan qəlbində yer tapsın. Allah bizə kömək eləsin ki, problemlərin öhdəsindən gələ bilək. Bu duanı eləyək. Amma qaydanı dəyişə bilməyəcək. Problemsizlik ölüm deməkdir. Deyir Allah bütün çətinlikləri həll eləsin. Yəni tərcüməsi deyir ki, Allah səni öldürsün sabah. Çətinliklər o zaman həll olur ki, dünya çətinlikləri. Adam artıq gedir dünyadan. Onda həll olunur. Qaydanı dəyişə bilməyəcəksən, bəyan edir. İnnə məal usri yusra, fə innə məal usri yusra. Dalbadal deyir, həqiqətən çətinlikdən asanlıq doğur. Sonra deyir, çətinlikdən asanlıq doğur. Demir ki, asanlığın yanında çətinlik. Deyir, əsas çətinlikdir, içindən asanlıq doğur. Hamısı hesab kitabı var. Gəldi İmam Sadiq ə.sələn dedi ki, uşaq itib, oğlumuz itib tapa bilmirik. İmam soyuqqanlıqla dedi ki, tapılacaq, narahat olma. Yenə getdi, bir müddət neçə dəqiqə, neçə saat gəldi ki, uşaq tapılmır. İmam dedi, tapılar. Üçüncü dəfə gəldi ki, taqətim yoxdur, üzülürəm, ölürəm, uşaq tapılmır. Dedi, artıq tapıldı. Elə tapıldı deyəndə uşaq gəldi. Mən neçə yaşda uşaq idi, cavan idi, bilmirəm. Dedi, nə bildi uzağa bəs tapıldı. İndi qeyb elmi imamın bir kənara qoysaq. İmam dedi ki, ona buyurdu ki, bəla o vaxta qədər gəlir ki, taqəti var adamın. Sənin ki, gördüm, doğrudan taqətin tükənib, qayda budur ki, sən bu çətinlikdən sonra asanlıq gəlməlidir. O yerdə ki, taqət tükənir, da getmir davamı. Orada mütləq asanlıq, yəni qaydanı bəyan elədi. Çox taxsırkar axtarmayaq, xahiş edirəm həyatımızda. Problemi ki, qeyri-təbii bilirdi, o elədi, bu elədi. Ya da özümüzü başlayırıq günahlandırmağa. Ümumi günahlarımız var, amma ola biliriz günaha görə deyil, inkişafa görədir problemlər. Heç də hər problem mənim günahıma görə deyil, inkişaf eləməyimə görədir.